Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində, mərkəzdə Humanitar Kollecin yaxınlığı, prospekt yolunun kənarı. Yeni tikili qaz liftli tam yaşayışlı 18 mərtəbəli binanın 10-cu mərtəbəsi orijinal 3 otaq 84 kvadratdan ibarət əla təmirli belə bir mənzil çəkib təqdim edirəm. Burada geniş kvadratda yerləşir mənzilin qonaq otağıdır. İrəlidə yerləşir. Mənzilin giriş hissəsidir. Kermaqranit olan hissələr isti döşəmədir. Dövlət ipotekasına yararlıdır. Burada mənzilin giriş hissəsi yerləşir. Sol tərəfdə yerləşir. Sanuzel qovşaqdır. Aksesuarları quraşdırılıb tam hazır şəkildə 84 kvadratdan ibarətdir. Satış qiyməti 145 min manatdır. İrəlidə isə yerləşir mənzilin böyük yataq otağıdır. Zövqlə təmir olunub yataq otağından eyvana çıxışdır. 3 otağa düzəlmə mənzildir, amma bütün otaqların işıqlanması tam qaydasında, müstəqil pəncərəsi mövcuddur. Burada yerləşir. Mətbəx hissəsidir, mətbəxdən eyvana çıxışdır. Burada isə təqdim etdiyim kimi bura qonaq otağıdır və qonaq otağının baş tərəfində uşaq yataq otağı yerləşir ki, buranın da öz müstəqil pəncərəsi mövcuddur. 84 kvadratdır. Satış qiyməti 145 min manatdır. Kupçalı mənzildə dövlət ipotekasına yararlıdır. Ətraflı məlumat almaq istəsəz səhifədə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günü bu qədər vaxt ayırıb bizdən çox sağ olun.